2020-ci ilin payızı. 30 ilə yaxın davam edən işğaldan sonra tarix yeni bir səhifə açdı. 27 sentyabr səssizliyin qırıldığı, torpaqlarımızın azadlığı uğrunda savaşın başlandığı gün. Azərbaycan ordusu Vətən müharibəsini, 2-ci Qarabağ müharibəsini başladı. Bu videoda biz müharibənin bütün gedişatını, Vətən oğullarının hansı istiqamətlərdə döyüşdüyünü və Azərbaycanın addım-addım qələbəyə necə getdiyini izləyəcəyik. Hərbi quruluşlardan ibarət parad heyəti. Ermənistan silahlı qüvvələrinin cəbhə boyu mövqelərimizi və yaşayış məntəqələrimizi atəşə tutmasından sonra Azərbaycan ordusu əks hücum əməliyyatına başladı. Amma öncə Azərbaycan ordusunun silah arsenalında olan Bayraktar TB2 pilotsuz uçuş aparatları, eləcə də Harop tipli kamikadze dronları ilə düşmənin hava müdafiə sistemlərini, OSA, TOR və S-300 komplekslərini məhv etdilər. Müharibənin ilk günlərində Azərbaycan ordusu havada tam üstünlük qazandı. Düşməni aldatmaq məqsədi ilə 1-ci Ordu Korpusu mərkəz istiqamətində bir neçə demonstrativ hücum həyata keçirdi. Bu hücumların əsas məqsədi düşmənin diqqətini cəbhənin mərkəzinə yönəltmək və onun ehtiyat qüvvələrini oraya cəmləməyə məcbur etmək idi. Eyni zamanda düşmənin mövqelərinə güclü artilleriya zərbələri endirilirdi. Əsas zərbə isə cənub istiqamətində Cəbrayıl və Füzuli bölgələrində vuruldu. Burada 2-ci Ordu Korpusu general-mayor Mais Bərxudarovun rəhbərliyi altında irəliləyirdi. 1-ci Korpus mərkəzdə düşmənin əsas qüvvələrini bağlayırdı. 3-cü korpus isə şimal istiqamətində Murovdağ və Kəlbəcər dağlarında mövqe tutmuşdu. Artıq ilk günlərdə Azərbaycan ordusu bir neçə yüksəklikləri ələ keçirərək düşmənin müdafiə sistemini dağıtmağa başladı. Əsas dönüş nöqtəsi məhz cənub cəbhəsində baş verdi. 4 oktyabrda Cəbrayıl şəhəri azad edildi. Bu müharibənin ilk böyük qələbəsi idi. Ermənistan ordusu Cəbrayıl istiqamətdə əks hücuma keçməyə cəhd göstərdi. Düşmən tank kolonları ilə irəliləməyə çalışdı. Lakin bu cəhdlər öncədən aşkar edildi. Azərbaycan ordusu düşmənin hücumunun qarşısını aldı. Düşmən isə böyük itkilər verərək geri çəkildi. Ermənistan ordusunun komanda idarə etməsi iflic oldu. Yüzlərlə ədəd hərbi texnika itirildi. Ermənistan Cəbrayıl istiqamətində tam məğlubiyyətə uğradı. Bu isə onların qoşunlarında operativ böhrana səbəb oldu. Bu müharibənin gedişini tam dəyişdi. Artıq üstünlük Azərbaycan ordusunun tərəfində idi. Ardınca Hadrut uğrunda döyüşlər başladı. Dağlıq relyefdə yerləşən strateji əhəmiyyətli qəsəbə. Quru qoşun bölmələri xüsusi təyinatlı qüvvələrlə birlikdə sürətli və manevrli döyüşlər aparırdı. 9 oktyabrda Hadrut azad olundu. 17 oktyabrda isə Füzuli şəhəri azad olundu. Döyüş meydanında ağır məğlubiyyətlə barışmayan düşmən qisas hissi ilə mülki əhalini hədəfə aldı. Oktyabr ayında Ermənistan ordusu Gəncə və Bərdə şəhərlərinə raket zərbələri endirərək günahsız insanları qətlə yetirdi. Cəbhə xətti artıq Araz çayı boyunca irəliləyirdi. 20 oktyabrda Zəngilan azad edildi. Düşmən yenidən əks hücuma cəhd göstərsə də, ordumuz tərəfindən tamamilə darmadağın edildi. 25 oktyabr Qubadlı azad edildi. Azərbaycan ordusu dövlət sərhədinə və Laçın dəhlizinə çıxdı. Düşmənin təchizat yolları kəsildi. Müdafiə xətləri dağıldı. Artıq növbəti məqsəd bəlli idi.
Oktyabrın son günləri. Ordumuzun əsas məqsədi Qarabağın tacı Şuşa idi. Əməliyyata xüsusi təyinatlı qüvvələr cəlb olundu. Komandan general-mayor Hikmət Mirzəyev. Əskərlər gecə vaxtı dağlardan, dərələrdən keçərək gizli marşrutla Şuşaya yaxınlaşırdılar. Heç bir texnika, heç bir tank yoxdur. Yalnız iradə, cəsarət və məqsəd. 5 noyabr gecəsi Azərbaycan xüsusi təyinatlıları Şuşa şəhərinin ətəyinə çatdı. 6-7 noyabr küçə döyüşləri, evbə-ev, daşbadaş mübarizə. 8 noyabr Şuşa azad edildi. Bu yalnız hərbi yox, mənəvi qələbə idi. Şuşanın azadlığı ilə düşmənin ruhu sındı. Ordusu dağılmağa başladı. Bir gün sonra 9 noyabrda Ermənistan təslim olmaq məcburiyyətində qaldı. 10 noyabr 3 tərəfli bəyanat imzalandı. Azərbaycan Ağdam, Kəlbəcər və Laçın rayonlarını döyüşsüz qaytardı. 44 gün davam edən müharibə Azərbaycanın parlaq qələbəsi ilə başa çatdı. Bu təkcə torpaqların deyil, ədalətin və qürurun bərpası idi. 44 gün. Bir millətin qürurunu geri qaytaran 44 gün. Bu qələbə igid əskərlərin, peşəkar zabitlərin, vətən sevgisinin nəticəsi idi. Azərbaycan ordusu yalnız torpaqları deyil, xalqın inamını da azad etdi. Qarabağ Azərbaycandır.